Ağdam rayonunun Azərbaycanın ümumi enerji sisteminə qoşulması, dayanıqlı və fasiləsiz elektrik enerjisi ilə təchiz edilməsi məqsədi ilə ölkə prezidentinin tapşırığına uyğun olaraq Azərenerji tərəfindən kompleks işlər həyata keçirilir. Belə ki, Ağdam rayonunun böyüklüyü və ərazidə böyük layihələrin gerçəkləşəcəyi nəzərə alınmaqla, burada 2 ədəd 110-35-10 kilovoltluq Ağdam 1 və Ağdam 2 yarım stansiyaları tikilir. Ağdam 1 yarım stansiyası rayon mərkəzinin girişində, keçmiş avtobus Qızalın yanında Ağdam 2 yarım stansiyası isə rayonun əskərana yaxın Şəllik kəndi istiqamətində inşa edilir. Ən əsası sözü gedən yarım stansiyalara Xındıristan yarım stansiyasından 40 kilometr məsafədə 2 dövrəli 110 kilovoltluq yüksək gərginlikli elektrik verilişi xətti çəkilir. Bundan əlavə Ağdam 1 yarım stansiyasının yaxınlığında Azərenerjinin Qaraqabğ regional idarəetmə mərkəzi də tikilir ki, burada ən müasir rəqəmsal avadanlıqlar yerləşdirilməklə işğaldan azad edilən rayonların avto matik idarəetməsi reallaşdırılacaq. Yeni tikilən Ağdam 1 və Ağdam 2 yarımstansiyalarında 110 kilovoltluq açıq, 35 və 10 kilovoltluq qapalı palayizli qurğular yaradılır və yarımstansiyalar məsafədən idarə olunan SCADA spesifik idarəetmə sisteminə qoşulacaq. Ağdam 1 yarım stansiyasında işlər sürətlə aparılır. Ağdam 2 yarım stansiyasında isə artıq işlərin böyük hissəsi görülüb. Tikinti yekunlaşma mərhələsinə daxil olub. 40 kilometr məsafədə çəkilən 110 kilovoltluq elektrik verlişi xəttinin, o cümlədən Ağdam 1, Ağdam 2 yarım stansiyalarının eləcə də bura da inşa edilən Qarağəhən regional idarəetmə mərkəzinin tikintisinin yaxın aylarda yekunlaşdırılması planlaşdırılıb.